Saatlı rayon sakini Cavanşir Abbasov kanun 13-ə şikayət göndərib. Onun şikayəti Saatlı rayon icra hakimiyyətinin başçısı Siracəddin Cabbarov barəsindədir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Əziz və hörmətli tamaşaçılar və bizim istəyirli insanlarımız, sevənlərimiz, mən şikayətimlə bağlı Siracəddin Cabbarov, Saatlı rayon icra başçısı Siracəddin Cabbarovdan şikayətçi olduğuma görə, həmin günün səhərsi sosial şəbəkələrdə bunu paylaşdığım üçün Siracəddin Cabbarov mənim evimə, yaşadığım ünvana, bu mal tövləsinə oxşayan evimə məni polisləri tökdü ünvanına. Polislər məni apardılar, polis saldıran polis şöbəsində məni tənqid və təqqir etdilər və Siracəddin öz izlərini itirmək üçün, öz iç yüzünün açılmaması üçün məni polisləri elə ki, məni döydürtdürmək çağırdılar. Xahiş edirəm, ey cəmat, ey bizi sevən insanlar, ey bizim humanist insanlar, mənim səsimə səs verəsiniz. Siracəddin Cabbarov öz problemini gizləməkdən ötürü bizimki vətəndaşlara polislərə döydürür, söydürür, nüfustan salır. Polislər bilmirəm, Siracəddinin şəxsi pulu ilə tutulma polislərdir. Daxili İşlər Nazirliyinin üsulu olan xahiş edirəm ki, Siracəddin Cabbarovun haqsızlığına ötürü bu vətəndaşları polisə tabeliyində olan polislərin əlinə döydürtdürməsin. Siracəddin Cabbarov duelə gəlsin. Siracəddin Cabbarov millətin haqqını ödəsin. Mən acam, xəstiyəm, dilənçi vəziyyətdə yaşayırım. Siracəddin Cabbarov cənab prezident, dümiz İlham Əliyevə alladır, yalan danışır. Ki, vətəndaşa güya ki, köməklik edib, heç bir köməklik edilmir. Siracəddin hələ sizə iç üzərini açacağım. Yüzün 5-6 faizini açacağım. 90-95 faizi hələ ehtiyat fondadır. Hələ onları gizləyirəm. Hələ onu mənə qədər hisləndirir ki, mən onun Amerikada olan bəzi işlərini açacağım. Xahiş edirəm ki, Siracəddin Cabbarov, Saatlı rayon mərkəzi xəstəxanası həkim, baş həkim müavini Əliyev Adəm Balakişi oğlunun əli ilə apteklərdə narkotik tipli dərmanlar satdırır. Geçsin, onların maraqlansın. Hamam deyilən şəxsi ərəblərə fahişə edən qadınlar yıqdırdırıb orada gəlir mənbə əldədir Siracəddin. Geçsin, onları araşdırsın. Siracəddinin haqsızlığı çoxdur.